Gəncənin keçmiş icra başçısı Elmar Vəliyevin oğluna vəzifə verilib. Elmir Vəliyev parlamentin inzibati və hərbi qanunvericilik şöbəsinin inzibati qanunvericilik sektorunun müdiri vəzifəsinə gətirilib. Məlumatı Milli Məclisdən təsdiqləyiblər. Elmir Vəliyev bu təyinata dək Milli Məclis aparatında daha aşağı vəzifədə çalışırdı. Fiziki şəxslərin şəxsi istifadə məqsədi ilə xarici ölkələrdən gətirdikləri spirtli içkilərin və siqaretin həcminə məhdudiyyətlər gücləndirilib. Baş nazir Novruz Məmmədovun noyabrın 24-də imzaladığı qərarı Nazirlər Kabinetinin saytı bu gün noyabrın 27-sində açıqlayıb. Qərara əsasən bundan sonra fiziki şəxslərə rüsum ödəmədən xarici ölkələrdən 1.5 litr spirtli içki gətirilməsinə icazə veriləcək. Bu həcm indiyədək 3 litrdir. Xarici ölkələrdən şəxsi istehlak məqsədi ilə gətirilə bilən siqaret məhsullarının da həcmi azaldılır. Bundan sonra fiziki şəxslər gömrükdən rüsum ödəmədən yalnız 10 qutu siqaret keçirə biləcəklər. Dəyişikliyə dək fiziki şəxslərin şəxsi istifadə üçün özləri ilə 30 qutu siqaret gətirilməsinə icazə verilirdi. Azərbaycan Milli Elmlər Akademiyasının bütün institutlarında və akademiyanın rəyasət heyətində internet kəsilib. Bu barədə Azərbaycan Milli Elmlər Akademiyasının məsul əməkdaşlarından məlumat daxil olub. Məlumata görə, Azərbaycan Milli Elmlər Akademiyasında artıq bir neçə gündür internet yoxdur. Məlumatda deyilir ki, internetin kəsilməyinə səbəb Milli Elmlər Akademiyasının serverinin çökməsidir. Azərbaycan Milli Məclisinin bugün keçirilən plenar iclasında parlamentin daxili nizamnaməsinə dəyişiklik layihəsi müzakirəyə çıxarılıb. Dəyişiklik layihəsində Azərbaycan Hesablama Palatasının üzvlərinin sayının azaldılması təklif olunub. Nizamnamənin 44-cü maddəsinə əsasən Hesablama Palatası sədrdən, sədr müavinindən və 7 auditoriyadan ibarətdir. Dəyişikliklərlə isə auditoriyaların sayı 7-dən 5-ə endirilib.